Amiya salam, bugün 15 sentyabr, 2016-cı ilin bugünü Uqandanın özünə görə təşkilatlanmış işsiz qardaşlar qrupunun 200-ü millət vəkillərinin özlərinə 59 min dollarlıq 4-4-lük maşınlar almağını protest etmək üçün parlamentin binasının qarşısına 10 donuz bıraxdılar. Uqanda əhalisinin sayı 41 milyon nəfər və əhalinin sayı getdikcə artır. Qadın başı 5.8 dolun düşür. Əhalinin orta yaşı 16 və ölüm yaşı 56-ya bərabərdir. Əhalinin 6%-i qiz daşıyıcısıdır. 1000 uşağdan 55-i ölür. Əhalinin bu qədər sürətli ölməyinin və xəstəliklərə yoluxmağının əsas səbəbi Uqandada səhiyyə idarə üsulunun olması, aclıq, səfalət, daxili saxlanışmalar, köç halları və gigiyenik normaların pozulmasıdır. Əhalinin 83%-ni 18-30 yaş arası olan gənclər təşkil edir, gənc bir ölkədir, amma 62%-i işsizdir. Onların isə əksəriyyəti universitet məzunlarıdır. Elə məhz işsiz qardaşlar qrupu da həmin universitet məzunlarının içindən çıxma bir qrupdur. Onlar haqsızlığa qarşı, rüşvətxorluğa qarşı mübarizə aparırlar. 15 sentyabr 2016-cı il tarixində də parlamentin toplanma günündə sarı rəngi boyadıqları donuzları parlamentin önündə buraxmışdılar. Sarı rəngi isə iqtidarda olan Milli Müqavimət Ərəşadı Partiyasının rəngi idi və donuzların bəzilərinin üzərində millət vəkillərinin adlarını yazmışdılar. Daimi olaraq mübarizə aparırlar. Azlıq və səfalət baş alıb gedərkən özlərinə 4-4-lük maşınlar olan millət vəkilləri və iqtidarla mübarizə aparırlar. İngilisində millət vəkilləri sözünün qısaltması MP-dir və onlar millət vəkillərinə MPX deyə müraciət edirlər, yəni M donuzlar.